Salam dostlar, hoş gördük her birinizi. Dostlar bugün anam bize konak gelip, hoş gelip. Bugün farklı bir yemek, bir de anamın resepi var, şirniyat, ballı gozu tort, onu hazırlayacağız. Yemeğimiz dostlar, çok maraqlıdır. Xəmir kazanında buğlama, inşallah ki beğenirsiniz. Salam dostlar, hoş gördük her birinizi. Bugün Andrek ile konak gelmişim. Kel pomidor alıp getirmişim onlara. Ondan turşu hazırlayacağım. Dedim gidene kadar biraz kömek edeyim. İşler çoktu. Birinci yemeğimizin xəmirini yoğuraq. Götürmüşük təxminən 1 kilogramın. Burada əlavə edirik. 3 xörək kaşığı duruyaq. Damaq dadına uyğun duz. İki dolu çay kaşığı şəkər tozu. Bir ədəd yumurta. Bir dolu çay kaşığı quru maya aparı hazırlayırıq. Bir çay kaşığı şəkər tozu. İliq suyla həll edirik. Mayalansın. Aydı ilıq suyla da xəmir yoğururuz. Yumuşamayım hazır. Uy. Qalıyor. Anam demək qaradala stülü gətirib pişirdik. Demək olar ki bir ilə anam daşıyıb gətirib. Ağızları şirin olsun, bərəkətli olsun. Uşaqlar yiyir, axırda sonudur. İyidə baba.
Ağzınız şişir olsun öyle. Gel her birini götürsün. Gel. Otu görür mü orada? Yemiş olsun. Nerede bir neyisin? Kartalınızı yiyin. Yaksa bir şey. Dur bak. Kartalısı şirin oluyor. Daha da olur. Tamam. İkisini aldım. İkisini yiyelim. 5 gün. Aa, gidin. Yumuşak. Dostlar, demek xəmirimiz mayalarına qədər şirniyyatımızı hazırlayaq, sonra yeməyimizin içini hazırlayaq. Demek şirniyyatımız üçün də lazımdır 250 qram yağ, 5 ədəd yumurta, 2 stəkan şəkər tozu, 3 xörək qaşığı bal, 1 stəkan doğranmış ləpə içinə, 1 yarım stəkan qədər də üz bəzəyinə, 1 dolu çay qaşığı soda, təxminən 1-4-5 stəkanda un. Necə hazırlayırıq? Qoyuruq demək, ləyəni buğun üzərinə birinci yağ ərisin. Su buxarının üzərinə qoyuruq. Birinci yumurtayla şəkər tozunu kənarda yaxşı ağırana qədər qarışdırıb yağın üzərinə əlavə edəcəm. Bu şirniyyat anamın rezepidir. Mən dəqiq bilmirəm. Bir-bir sorusu ondan edirəm. Çünki iki dəfə hazırlayıram onu. Bal da, öz hazırladığım baldır. Balım belə bitirdi. İnşallah yenə hazırlayacağım. Hazırlasam yenə sizinlə bölüşərəm. Xəmirimiz artıq rəngini dəyişir. Təxmini bir 10 dəqiqə qədər buğun üzərində qaralsın. Çünki balla qoz xəmiri tez qaraldır. 15 dəqiqə sonra onu əlavə edəcəm.
arkadaşlar demek yemeğimiz için bize ne lazımdı? Götürmüşüm 1 kilo dana eti, 300 gram quyruq, rəhli biberler, kartof, soğan, pomidor, bir de göğertilerden de kişnişle cəfəri, duz istiyor, biraz da zövqə göre kəkliyatı. Təxmini bir 5 dəqiqədə unla pişsin. Artıq xəmirimiz hazırdır. Ellerinize sağlık, havuşlarıyla. Sağ olun ağzına. Sağ olun Allah canına. Sağ olasın. Kömeğimize çattım. Stakan tüyüklenir değil mi? Stakan. 3 sekende hamura tüyüklenir. Evet. Bununla böyle. Artık onsuz da götürmür. Öyle tüyük yerde falan. Dedi dayan başlayalım.
İki xörək qaşığı da duruyaq tökülən. Mənim əlim bərəkətdir, ona görə artıq olsun. Demek böyle kündəmizi yaydıq. Böyle bir kasa götürürük. Kasanın içerisine xəmiri yerleştiririk. Dostlar, elə sobamız istidi, demək 120-130 dərəcə sobada tam 45-50 dəqiqə pişir. Az xodda etmək lazımdır ki, içindəki tərəvəzlər ət pişsin. Thank you.
Size yorgunluk çay, samovar çay. Sağ ol, evladım, sağ ol. Anam pişirdiği ballı kozudur köşe. Tez bazar ama bir şey ya. Ama güzel görünür, iyi. Her türlü güzel inşallah. Güzel. Şu güzeldi. Güzeldi. Ha, şimdi kırk mı Arap? Hani tam yumuşamıyor. Bir növ ballı tort da hatırladır. Sadece bu tiz hasan başa gelirdi. Yani biraz kalsın yumuşansa daha güzel olur. Evet. Xəmir qazanında buğlama görək. Daha da gözəl olar. Gülmüşü kəsək deyəyirəm. Gözəl olar. O pisini gətirəm. Güzeldi, geçek çıkıyor. Ay Allah, güzel. Geçek çıkıyor. Görüntü yaxşı pişir mi? Ha. Tərəvəzləri, əti. Adətən restoranlarda ən çox belə verilir. Çox bir qəşəng yeməkdir. Əla. Hər günə gözəldir. Dostlar, həqiqətən çox dadlı, çox gözəl bir yeməkdir. İnşallah hazırlayın. Çox bəyənərsiniz. Göz haqqınızı halal edin. Hazırlayan hər kəsədən xoş olsun.